Necə danışıram? Bugün danlamırsan mən nəsə? Hə? Bəzənmə. Düzgüsü saçımı da düzəldim. Necə? Pəncərəsi var. Axşam qaç gir hovuza çıx gəl. Yayda, qışda yox. Salam, hər vaxtınız xeyir olsun. Əziz və dəyərli izləyicilərimiz. Daşlar elə çox xoşuma gəldi. Elə bil ki, İçəri şəhərin o keçmiş yolu var da. İndi də qalıb da o yol, hə? Sökməyiblər ki, qalıb. O yol oxşayır, çox qəşəng ediblər. Sağ olsun qonşular, sağ olsun ev sahibləri. Bunu belə eləməkdə çox qəşəngdir. Yaxşıdır. Həm də burada bu məhəllədə kanalizasiya sistemi var. Mərkəzləşmiş kanalizasiya sistemidir. Bu yoldakı dəniz yoludur. Hansı ki, Vətən restorana çatmamış dəniz yolu. Düz mən dediyim o bir dəfə reklam eləmişəm, göstərmişəm. 4 yola çıxır. Sağ tərəf gedir Şüvalan parka, sol tərəf dənizə, düz isə girirsən deməli Tramplinlər küçəsinə, sola da gedirsən Vətən restorana. Vətən restorana çıxırsan, mərkəzi Buzovna, Mərdəkan yolu. Mərdəkan Buzovna yoluna çıxırsan, düppədüz. Bu yoldakı 72-ci Şüvalan küçəsi gedir, adı belədir. Hal-hazırda ad da veriblər, vurublar divarlara hamısını. Burada sizlərə bu küçədə, bu ərazidə, belə bir küçədə 3,5 sotun içərisində inşa olunmuş 180 kvadratdan çox olan 4 otaqlı bir evi təqdim edəcəm. Keçək evin həyətinə. Buyurun. Bayram vaxtlarıdır, iş yoxdur. Müştərilərimizə bu yer çox önəmli ola bilər, çox maraqlı ola bilər. Həyətə keçən kimi bir maşın və 2 maşın yerləşər. Bir maşın bura gəlirsə, bir maşın o tərəfə dönsə, yerləşər. Bundan əlavə olaraq bu küçə, bu tupik küçədir. Bir qonşu oradadır, bir qonşu buradır. Burada boşdur. Tupik küçə 2 qonşuya aiddir. Keçən kimi sol tərəfdə manqal inşa olunub. Bura su hövzəsi qoyulacaq. Aşağısı dolabdır. Manqal ağ kərpicdən yığılıb. Evin sol tərəfi bura qonaq otağıdır. Evin sol tərəfi yaşıllıqdır. Belə verilib inşallah qəşəng böyüyəndən sonra çox qəşəng də görünəcək. Çöpqabı da qoyulub hal-hazırda həyətə. Həyətə traplar çəkilib. Aşma hovuzdur. Balaca bir aşması var burada. Hovuz birbaşa mətbəx otağının, bir də yataq otağının qarşısındadır. Bəzi müştərilərimiz var, müştərilərimizdən bəziləri yox, elə müştərimiz var ki, deyir ki, yataq otağı həyətə baxsın, hovuza baxsın. Bu evlərdən biridir. Bəlkə də birincisidir. O birisi evlər çox böyükdür. Balaca evlərdə belə bir şey yoxdur. Ev yerdən hündürdə inşa olunub, 4 otaqdır. Keçirik evin daxilinə, buyurun. Gəl. Keçən kimi asılğan var burada. Mən elə qutqamı da asım. Evin içərisi maşallah qəşəng, səliqəli və istidir. İsti döşəməklə təmir olunub. Burada dolablar var belə yığılıb. Paltar asmaq üçün. Keç içəri. Mən qapını bağlayım. Damafon qapının kənarından. Bura hətta darvazanın pultu da buradadır. Burada paxlava kimi ayna, bəzənmə. Düzgüsü saçımı da düzəldim. Necə? Sonra keçən kimi üzbəüz birinci yataq otağı. Yataq otağı maşallah hündürlük qəşəngdir. Tavanla döşəmənin hündürlüyü 3,80. 3,80. Qapılar özü də hündürdə. Şeydir. Yəni sifarişlidir. Standart deyil. Yataq otağının daxilində sanitar qovşağı. Duş kabina. Daxilində trapı var. Ayrıca bu tərəfdə də trap var. Qardirob otağı. Balaca da olsa var. Lazımdır. Yataq otağında, evin daxilində qardirob lazımdır. Buradan içəri keçən sol belə bir qonaq otağıdır. Qonaq otağı həyətdə onu deyirdim. Yaşıllığa baxır, yerdəndir. Pəncərələr, hündür tavan, gizlin işıq, spot işıqlar, bir də tam mərkəzdə çılçıraq. Sağ tərəf mətbəx otağı. Mətbəx mebeli yığılıb. Qaz sobasıdır, su hövzəsi qoyulub. Pəncərə, vitrin pəncərədir, həm buradadır, həm orada. Necə danışıram? Bugün danlamırsan mən nəsə? Hə? Bu da həyətdə dediyim
həyətə baxan yataq otağı, pəncərəsi var. Axşam qaç gir hovuza çıx gəl. Yayda, qışda yox. İsti hovuz. Dəqiq bilmirəm, səhv deyərəm. Tam mərkəzdə yerləşən ümumi sanitar qovşağı, baş üstə bilməliyim. Üçüncü yataq otağı bu arkaya baxır. Bitti də, başqa otaq yoxdur ki. Sağ olun, əziz izləyicilərimiz. Bir daha söyləyirəm. Kimlər bura qədər baxdı, təşəkkür edirəm. Baxmayanlara da təşəkkür edirəm. Hamıya, bizim kanala kimlər abunə olubsa, hamıya təşəkkür edirəm. Qiymət 350.000 manatdır. Start qiymətdir. Burada torpaq çox bahadır. Yola və bütün iaşə məntəqələrinə çox yaxın olduğu üçün, dəniz yolu olduğu üçün burada torpaqların qiyməti çox bahadır. Hətta 3,5 sot torpaq tapmaq indi çox çətindir. Qiymət 350.000 manatdır, endirim olunacaq. Torpağın da evində kupçası çıxarışı var. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.